Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycanın Gənclər və İdman Nazirinin iki muavini işdən çıxarılıb. Bununla bağlı noyabr 29-da Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncam əsasən İntiqam Vaqif oğlu Babayev və İsmail Sultan oğlu İsmailov Gənclər və İdman Nazirinin muavini vəzifəsindən azad ediliblər. Dövlət başçısının digər sərəncamları ilə İndira Niyazi qızı Hacıyeva və Mariana Toteva Vasilova Gənclər və İdman Nazirinin muavini təyin olunublar. Qeyd edək ki, Vasilova əslən Bulqaristandandır. O, Azərbaycan Gimnastika Federasiyasının İcraiyyə Komitəsinin üzvüdür. 2021-ci ilin döyüş hazırlığı planına uyğun olaraq Azərbaycan ordusunda minatan və artilleriya bölmələri ilə döyüş atışlı taktiki təlimlər keçirilib. Müdafiə Nazirliyindən bildirilib ki, hərbi hissələrin çöl çıxışları dövründə keçirilən döyüş atışlı taktiki təlimlərdə bölmələrin komanda müşahidə məntəqəsinin açılması və atəş mövqeyini tutması tapşırıqları icra olunub. Vətən müharibəsində əldə edilən təcrübələr nəzərə alınaraq keçirilən döyüş atışlı taktiki təlimlərdə əsas məqsəd atəş vasitələrindən düzgün istifadə etməklə tapşırıqların vaxtında və dəqiq icra edilməsi üçün şəxsi heyətin praktiki vərdişlərinin artırılması, eləcə də komandir heyətinin bölmələri idarə etmə bacarıqlarının təkmilləşdirilməsidir. Minatan və artilleriya vasitələri tələb olunan vaxt çərçivəsində atəş vəziyyətinə gətirilib. Planlı və plandan kənar hədəflərə döyüş atışları yerinə yetirilib. Qarşıya qoyulan tapşırıqlar müvəffəqiyyətlə icra olunub. Bakı Ağır Cinayətlər Məhkəməsində Bakı Şəhər İcra Hakimiyyətinin sabiq aparat rəhbəri Rasim Quliyevin cinayətçi üzrə məhkəmənin növbəti iclası keçirilib. Hakim Faiq Qəniyevin sədrliyi ilə keçirilən prosesdə elan olunub ki, Quliyevin səhhətində problem var və o bu səbəbdən Ədliyyə Nazirliyinin Penitensiar Xidmətinin müalicə müəssisəsində saxlanılır. Daha sonra təqsirləndirilən şəxsin vəkilləri vəsadət qaldırıb. Quliyevin barəsində həbs qəti imkan tədbirinin dəyişdirilərək ev dustaqlığına buraxılmasını xahiş ediblər. Eyni zamanda vəkillər cinayət işi üzrə istintaqda dindirilməyən Bakı Şəhər İcra Hakimiyyətinin sabiq başçısı Hacbala Abutalıbovun və Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Ramiz Mehdiyevin məhkəməyə şahid qismində dindirilməsini istəyiblər. Vəsadətlər təmin edilməyib. Məhkəmə istintaqının başa çatdığı elan olunub. Prokuror çıxış etmək üçün məhkəmədən vaxt istəyib. Növbəti proses dekabrın 9-una təyin olunub. Qeyd edilənlər nəzərə alınmaqla Rasim Quliyev Cinayət Məcəlləsinin 308.2 ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə və 314.2.3 qanunla müəyyən olunmuş qaydaları pozmaqla tikinti və ya quraşdırma işlərinin aparılmasına icazə vermə ağır nəticələrə səbəb olduqda maddələri ilə ittiham elan olunub və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Xatırladaq ki, cinayət işi üzrə Bakı Şəhər İcra Hakimiyyəti və Azərbaycan Respublikası Dövlət Şəhər Salma və Arxitektura Komitəsi zərər çəkmiş qismində tanınıb. Cəbrayılda 41 yaşlı şəxs minaya düşüb. Bu barədə rayon prokurorluğundan məlumat verilib. Bildirilib ki, 29 noyabr 2021-ci il tarixdə Cəbrayıl rayonunun işğaldan azad edilmiş Mehdili kəndi ərazisində 1980-ci il təvəllüdlü Natiq Mamedovun təmir tikinti işləri apararkən minaya düşərək xəsarət alması barədə rayon prokurorluğundan məlumat daxil olub. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Məhkəmə tibb ekspertizası təyin olunub. Digər prosessual hərəkətlər yerinə yetirilib. Aparılan araşdırmalarla müəyyən olunub ki, Natiq Mamedovun qeyd edilən ərazidə minaya düşməsi nəticəsində sağ ayağı travmatik amputasiya olunub. Faktla bağlı Cəbrayıl rayon prokurorluğunda araşdırma aparılır. Əvvəllərdə 3+3 platformasını gündəliyə gətirmişik. Rusiya, Türkiyə, Azərbaycan, Ermənistan, İran və qəbul edəcəyi halda Gürcüstan da bu platformanın baş tutması ilə bölgədə sülhü çox açıq və qəti şəkildə dəstəkləyəcək. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Aşqabadda keçirilən İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin zirvə toplantısından ölkəsinə qayıdarkən jurnalistlərin suallarına cavablandırarkən bildirib. Xüsusilə demokratiya və azadlıqlar adasındakı toplantı
toplantımızdan Türk Şurasının adını Türk Dövlətləri Təşkilatına dəyişdirdik. Bütün liderlər buna çox səmimi yanaşdı. Ancaq bundan narahat olanlar da yox deyil. Bu məsələdə Rusiyanın rahatsız olub olmadığını deyə bilmərəm. Çünki cümə günü Azərbaycan prezidenti, qardaşım İlham Əliyevin Rusiyada görüşü vardı. Ermənistan baş naziri Nikol Paşinyanla birlikdə Rusiya prezidenti Vladimir Putinin iştirakı ilə bir toplantı reallaşdırıldı. Bu toplantı ilə bağlı İlham Əliyevlə keçirdiyim görüşdə o, yığıncağın çox yaxşı və məhsuldar keçdiyini söylədi. Bu toplantı vasitəsilə Araz çayı boyu dəmir yolu, avtomobil yolu tikintisi məsələsi də həll edildi. Bununla yanaşı, Iğdıra dək salınacaq avtomobil yolu məsələsi də var. Bu yol vasitəsilə Naxçıvanın çətinliklərini aşmaq, başqa tərəfdən Ermənistan ərazisindən keçməklə burada Azərbaycanın Iğdırla əlaqələrinin yaradılması üçün uğurlu bir addım olacaq. Dəmir yolu və avtomobil yolu vasitəsilə yük və sərnişin daşınması sahəsində də əhəmiyyətli addım atılacaq deyə Türkiyə prezidenti bildirib. Video çektim ya. Türkiye'nin İstanbul şehrinde güclü külək bir sıra dağıntılara səbəb olub. Bu dəqiqələrdə də davam edən külək iki nəfərin həyatına son qoyub. Türk mediasına istinadla xəbər verir ki, güclü külək İstanbulda bir neçə binanın damını uçurub. Hətta Əsənyurt səmtində külək evlərin damlarını küçədən keçənlərin üzərinə atıb. Bir nəfər damın altında qalan qadın isə həkimlərin səyinə baxmayaraq dünyasını dəyişib. Hətta İzmir və Kocaeli bölgələrində də güclü küləyin bir çox fəsadlara yol açdığı bildirilir. Bugün Tbilisi Şəhər Məhkəməsində Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvilinin işi üzrə növbəti 4-cü məhkəmə dinləməsi keçirilib. Proses saat 11:00-da başlayıb. Məhkəmə işi 2007-ci ilin noyabrın 7-sində müxalifətin mitinginin dağıdılması və İmedi teleşirkətinə hücumla bağlıdır. Sabiq dövlət başçısı işi üzrə müttəhim bilinib. Müxalif Vahid Milli Hərəkat Partiyası məhkəmə binası qarşısında eyni vaxtda miting təyin edib. Məhkəmə binasının yaxınlığına çox sayda polis əməkdaşları səfərbər olunub. Təhlükəsizlik tədbirləri gücləndirilib. Polis və iştirakçılar arasında qarşıdurmalar baş verib. Yerli mətbuatın yaydığı məlumatlara əsasən etirazçılara qarşı istiotlu sprey tətbiq olunub. İnsident zamanı 15 nəfər saxlanılıb. Bildirilib ki, həmin şəxslər polisin qanuni tələbinə əməl etməyiblər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometrologiya Xidməti hava şəraitinin dəyişəcəyi haqqında məlumat yayıb. Bakıda və Abşeron yarımadasında dekabrın 1-i gündüzdən, 2-si səhərədə şimal-qərb küləyinin sürəti yarımadanın bəzi yerlərində ara-bir güclənəcək. Axşam yağış yağacağı ehtimalı var. Havanın temperaturu dekabrın 2-sində ötən günlərlə müqayisədə 5-7 dərəcə aşağı inəcək. Azərbaycanın rayonlarında dekabrın 1-i günün ikinci yarısından 2-si gündüzə dək hava şəraitinin qeyri-sabit keçəcəyi, ara bir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimal var. Qərb küləyinin sürəti ara bir güclənəcək. Havanın temperaturu dekabrın 2-sində ötən günlərlə müqayisədə 5-8 dərəcə aşağı inəcək. Çaylarda sululuğun artacağı ehtimalı var. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.